Şu sita imkanı olmayacak. İmkanı olsa yine de koşulur. Sesin yaxşı gəlir mi? Demek Bəli, sen bugünkü bəli. Uzaqdan uzaqdan gəl. Məncə biz səsi də alaq ki, səsi gəlsin. Olar. Məncə Olar, olar. Onda müəllim, biz mikrofonları bağlayırıq. Bağlayın. Lazım olanda mən size deyəndə şey açın, açarsınız. Sual azad verin. Yaxşı, yaxşı. Yaxşı mı? Aha, o bağlandı. Ha. İndi necə gəldi görürsün? Daha gelen yok. Değil yok. Demek ki ekran görürsün de. Ekran görürsünüz. Açsın. Bəli, görürük. Aldım. Bəli, görürük. Bu Bəli, müəllim, görürük. bu dersleri size dedik ki, yani ki, imkan oldu, baktınız. Şimdi bunlardan size danışmıştım. İndi istedim, demeli, bu hipotezler hakkında biz yine de bakarız. Ve indi istedim ki, size demeli, bu dersimizden başlayalım. Demeli, əlaqəli, deməli, bu yüklənin adını da buraya yazalım. Deməli, psixologiyada riyazi metodlar. Metodlar, deməli, fənn. Əlaqəli, deməli, əlaqəli seçmələr üçün yeni parametrik meyarlar var. Ne deməkdir bu var? Bu, biz sizinle əvvəldən seçmələr haqqında da danışanda biz dedik ki, seçmələr əlaqəli olur, yəni bir bağlı ola bilər və əlaqəsiz ola bilər. Əlaqəli, deməli, meyarlar nəcəyi bildikdir, yəni, eyni qrup üzərində, deyək ki, məsəl üçün, bir sinif üzerinde, 5. sinifler üzerinde biz aparmışıq ölçmeleri, her hansı bir metodikanı olan üzerinde sınamışıq ve sınavdan sonra yine görüşmüşük, hemen grup olur. Ve sonra hemen o her iki deməli, neticeni biz sınav neticelerini veya ölçmelerin neticelerini müqayisə edirik isə veya onlar üzerinde nasıl bir emal prosesini aparırsa, bak, bu cür parametre, bu cür seçmeler, əlaqəli seçmeler adlanır. Bunu bir əvvəl istəsədən deməli bilirsiniz. Deməli, geri parametrik meyarlar nə deməkdir? Deməli, bu külliyyatın paylanması ilə mühakimələr əsaslanmış və bu külliyyatın parametrlər, seçim ortasıdır, bir dispersiyadır, orta kvadratı xətadır, bir standart xəta yazılır. Deməli, onlarda istifadə olunmuş. Burada geri parametrik, yəni biz dedik, o təsviri statistika deməli, dərsində biz dedik ki, o parametrik meyarlardır, hansıları biz demişdik, moda, median vs. Bu, onlardan onlardan istifadə olunmayan meyarlar ise geyri parametrik meyarlardır. Yani parametrik olmayan meyarlar adlanır. Şimdi burada söylemesine gelir ki, deməli, onlardan biri hansılardır. Birincisine baxaq. Ama biz dedik, J işareli, deməli, meyar. J, buna deyilər J işarələr meyarı. Bu nə, necə hesablanır və nə demək? Deməli, işarələr meyarı olan bu J, bu əlaqəli və bir cins seçmənin kəsər ölçülməsində, əlamətin qiymətinin nə dərəcədə bir istiqamətdə dəyişdiyini qeyd etməyə imkan verir. Deməli, biz nə demək? Yəni, tutaq ki, bizim apardığımız təcrübə və ya sınaq və hansı metodika aparmış. Bu metodika bu uşaqların həyəcanlılıq dərəcəsini, daha qabağa həyəcanlılıqdır, özünü qiymətləndirmədir və s. Deməli, nə onun yaddaş yaxşılaşdırılmasıdır və s. Bu cür testlərdən sonra əvvəli ölçüləcəkdir. Sonra ölçüləcəkdir və bu təbii ki, bu oyun dəyişikliyə başlayacaq. Bu dəyişikliklərin istiqamətini mütləq, deməli, təyin eləmək lazımdır ki, hansı tərəfə bu demə, dəyişiklik baş verir, bu dəyişiklik hansı istiqamətdə? Hansı istiqamətdə olur? Bu istiqamətli
öğrenmek için, bilmek için. Mesela bak, bu işareler meyarında istifade olunur. Nedir? Yani şimdi ne demek ki burada böyle bir ifade yazmak ki, eyni bir iştirakçının her hansı bir alametinin ifadelilik göstericilerinin alamete her hansı bir təsirden evvel ve sonra olan kıymetlerdir. Yani tafsirin her hansı bir biliyiniz diyeceğiz. Evvel ve sonra. Bu dersen evvel, bu dersen sonra. Ama bu değişiklik varsa da bu değişiklikler deməli buradan bu fərqlənmə dəyişikliyi adlanırdı. Nəticədə alınır nə? Elə də bu dəyişiklik dəyişmir, bu sıfır dəyişmədi. Eləsə var, mənfi tərəfə dəyişir, eləsə var, müsbət tərəfə dəyişir. Demək, bu dəyişikliklər də üç cür olur. Amma əslində biz ümumiyyətlə mənfi dəyişikliklərə adətə baxılmır. Biz də maraqlandırır, müsbət dəyişikliklər. Əlamətin dəyişilməsi haqqında məsələni həll etmək üçün iki anlayış daxil edilir. Tipik və deyil tipik dəyişikliklər. Tipik dəyişiklik yəni ki, bir tipik sözün mənasını yəqin ki, bilirsiniz. Yəni, əgər dəyişiklik varsa, bu dəyişikliyin müsbət ya mənfi tərəfə dəyişikliyi dəyişir. Bütün bu qiymətlər. Hansı tərəfə daha çox dəyişikliklər baş verirsə, onda bu dəyişikliklərin cəminə tipik dəyişikliklə deyilir. Və ən böyük sayının aldığı dəyişikliklərin qiymətlidir. Bir de var deyil tipik. Yəni ki, qiymətlərin ən kiçik sayının aldığı dəyişikliklərin cəmidir ki, bu da cəhətlər işarə, bu burada işarə olur. Bu cür işarə olur. Düzdür mü? Deməli, mən de, bak burada deməli cəhətlər işarə olur. Yəni bir misala baxaq, bu misal üzərində biz deməli çalışıram. Göstərir. Baxın. Bir psixolog, taxçı, Hünər Muradlı kimi bir psixolog. Götürüb, deməli, bir, deməli, məşğələ var. Məşğələ də ibarət. Bir insan istişarişləri üçün ixtiyari diqqəti inkişaf etdirilməsinə yönəlmiş kəlifsiyə inkişaf etdirici məşğələ var. Baxın, bu məşğələrin tapşırığı nədir? Kəlifsiyə inkişaf etdirici proqramın ixtiyari diqqətin inkişaf etdirilməsində effektiv olub olmayacağını aydınlaşdırmaq lazımdır. Yəni, prinsip şarjlarində bu kolleksiyon inkişaf etdirici bir nədir? Dilqətsizdir. Prinsip şarjlarində əsasən dilqətsizdir. Deməli, problemlərin yaşanları. Bunun tüm müəllimlərdir, təhsil müəllimləri və s. verilmişdir. Də deyirlər, dilqətsizdir. Bunların o, deməli, hər hansısa bir məsələyə, hər hansısa bir misalar məsələyə, dərsə olan deyək ki, diqqətini artırmaq üçün müəyyən deməli məşğəllər. Bu məşğəlləri də təbii ki, kim aparmalıdır? Psixologlar. Sizin fəaliyyətə sizin kimi psixologlar. Və siz onu aparırsınız və sonra biz bilməliyik. Məsələn, siz bilməlisiniz ki, bu effektiv oldu, yoxsa effektiv olmadı. Məsələn, onu aydınlaşdırmaq üçün siz deyiniz. Deməli, bunun üçün psixolog, psixologların proqramı məşğələdən əvvəl və sonra buraxdıqları səhvləri sayını kollektiv sınaq metodu ilə ölçmüşdür. Yəni ki, bu metod sizə psixologiya dərsində yəni ki, tanışdır. Kollektiv sınaq. Və bu, deməli, bir dəcə uşaq olur. Buyur, Sevil Cəval oldu yazsın. Yazılacaq. Geldi sevildi. Deməli, ölçülür. Evet, bak burada diyeç deməli ilk önde bizde var. Bakın burada diyeç var. Bu uşaqların nömrəsidir. Yani ilk uşaq var. Diyeç deməli. Burada neçə uşaqların sayı. Birinci uşaq və s. 15-ci şagird. Uşaq deyəndə birinci şagird götürülür. Ölçü aparmışsınız və əvvəldən baxın, bu korrektiv sınaq metodu ilə uşaqların, deməli, buraxdığı səhvləri sayını təyin etmişsiniz və bu təyin sayıları bax bunlardır. Birinci şagirddə 24-dür, 2-də 12-dir və s. və s. və s. 15-ci şagirddə 12-dir. Bu səhvlərin deyəcək. Sayı və ya deməli, əksinə bu səhv buraxmadığı səhvlərin sayı. Düzgün cavablar sayı. Gəlin indi bir baxaq. Deməli,
Son veremez. Ben başarılı yapardınız. Başarılı yapardınız oluyor. Sevleştirsen sevdim. Eşidirem işte. Ben başarılı yapardıktan sonra onda bir de üç yaparsınız. Burada yapmayalım. Burada yapıştırıcık sizi. Ben daha mikrofonu da azaldılar. Demek 24 oldu 22. Diye çıkmak bu. Demek 12 oldu 36 yerinde. Vesaire vesaire. Ders 12 ile 15'te oldu 18. İndi ne inirik? Deməli, indi baxan həmin o dəyişikliyi, qiymətləri gibi ne inirik? Hesablayıq. Birisi de sonradan əvvəl çıxılır. Müşahirəyə fikir vermək lazım. Sonra 22 çıxılsa 24, bu eləyir mənfi yazılır. 12-12'dan çıxanda bu 0. 41'dan götürür çıxanda mənfi deyil. Və s. və laxır. Sonradan əvvəli çıxırıq, hə? Mütləq, mütləq. Bir işi görəndə sonradan əvvəlkini çıxabiliyor. Burada baxın, alınırdı 0, mənfi 2, 2, əlaxının 6. İndi gəlin, baxaq görək burada bizim tipik dəyişikliklərimiz hansılardır, qeyri-tipik dəyişikliklər hansılardır. Yəni, tipik bildirizlə, ən böyük sayılandır. Qeyri-tipik ən aşağı. Bizə lazımdır, demək ki, ən aşağıdan sayını bilmək. Deməli, baxın, 0 dəyişikliklər sayı 2-yə bərabərdir. Bak, 1, bir de 2. Bakın, 3'si. 2 tane 0 var. Müsbət dəyişikliklərin onu saymışlar. Müsbət dəyişikliklərin sayar. 1, 2, bir de bak bu. 3. Bu yazıyor 3. Bir de kalan olur mənfi dəyişikliklərin sayı. Belə saysa da 13 tane çıxacak. 10 tane çıxacak. Cəm 15 tane 2, 0 ile 3'ü müsbətdir. Ve 10 tane de mənfi dəyişikliklərin onu sayılır. Bu da belə çıxır ki, tipik olan hansı dəyişiklikdir? Mənfi, çünkü sayı çoxdur, bu da 10 dənədir. Sayı 10 dənə olduğuna görə bu tipikdir. Ən aşağı isə deməli 3-dür. 0 dəyişikliklə nəzərə alınır. 3-dür. Deməli bu olacaqdır ən qeyri-tipik, deməli dəyişiklik. Qeyri-tipik dəyişikliklə biz işarə dedik JF-dən işarə olunur. Bu da olacaqdır JF bərabərdir 3. Bu da bu qiymətin ən az sayıdır. Yəni, qeyri-tipik dəyişikliyinin sayıdır. Gəlin indi görək, dəyişikliyin J işarələ meyarı üzrə statistik etibarlığı qiyməti bu meyarı üçün kritik cədvəl üzrə necə təyin olunur və onu tapılacaq. Tipik dəyişiklik sayı, mən bu cədvəli inşallah sizə nə baxsa, yəni ki, fənnin axırında, predmetin axırında istəsəz, mən bu cədvəli internetdən tapmışdım o vaxtlarda var o vaxtda. Bu cədvəllər ki var, bu cədvəlləri mən sizə göstərərəm. Bir deyək, Xədicə də gəldi. Gəldi, getdi. Deməli, cədvələ baxırıq, bu tipik deməli cədvəllər var. Bax, gəlirik, əgər en bərabərdə 10 olduqda göstərir ki, hansı en üçün meyyənin kritik qiymətlərini axtarmaq lazımdır. Burada deməli bir də Xədicəni qəbul edək. Deməli bu kritik qiymətidir. P deməli 1 olacaqdır, P deməli 0-dan %5-dən kiçik olduqda, deməli 0 olacaqdır, 0-dan %1-dən kiçik deməli olduqda. Deməli, həmin bu qiymətləri 1-i və 0-i biz burada işarə edəcəyik. Baxın. Deməli, təbii ki, bunda belə gedir də, soldan sağa, burada əvvəlki dərsdən belə gedir bunu. Deməli, bu soldan sağa gedir, daha doğrusu sağdan sola gedir və biz bu yazıq 0. Bu yazıq 1. Baxın, bu %5 dəyişikliyindir. Bu, deməli, %1. Bunun ortası, ya bax, burada necə sıfır, bizim aldığımız qiymət, bax, bu 3 qiymət. Düşdü hara, bax, bura. Daha fazla bilmiyorum.
Hadi çalışıyorum, takılıyorum. Yani telefonla çekiyorum yani. İhtimalle şu an bu nizamın üç kıymeti daha düşmüştür. Üç kıymeti geri düşüyor. İhtimalle ehemmiyetsizlik zonasına. İhtimalle bu zona. İhtimalle bakın bu zona. Ehemmiyetsizlik zonasıdır. Bu zonada, deməli, tərəddüd zonası yer bilmir ki. Hani ki, Gülyeva Paniyan Rukur. Niyə? Xadicə Gülyeva. Sən də Xadicə yoxdur. Xadicəni də araşırır. Deməli, oldu Xadicə, evini görmüş, yəni ki, sən də oradasın. Deməli, baxın, burada J3 üçün əhəmiyyətsiz zonasıdır. Bu zonada heç qərar qəbul edə bilmərik. Yaxşıdır ya. Pisti. Burada ise acaba bu sıraya düşseydi demeli onda biz tapacaktık ki onda demeli bu ehemmiyyeti zonasıdır. Bu ne demektir? Acaba bu şahane meyarından alınan empirik bu kıymet ki var. Bu düşük ehemmiyyeti zonasına ona göre de farklılığın olmaması hakkında olan sıfır hipotez kabul edilir. Yani deyelim ki bu demektir ki psikologun kolleksiyonu inşaat ettiği programın iddiyatın inkişafına əhəmiyyətli təsir etmək və proqramı tuşalara tətbiq eləmək tezdir, hələ də bu proqramın üzərində işləmək lazımdır. Bunu demək ki, siz özünüz də başa düşdünüz, gördünüz ki, deməli, əgər uşaqların düzgün cavabların sayı, deyək ki, korrektorsuna azalırsa, çoxun 10 dəfədə azalıbsa, yəni bunu da etmoğlu deyək, 10 dəfədə azalıbsa, demek ki, 3 dəfə də artıq. 3 dəfə isə bu çox artıq. Əgər 15 dəfə, cəmi üçündə biz müsbət dəyişikliyə nail olmuşuqsa, onunda mənfi dəyişikliyə nail olmuşuqsa, çünki ikisində isə nə təfərq yoxdursa. Demək bu tətbiq olunan məşğələr, proqram bu hələ yetərincə işləməyibdir. Ona görə də biz onu deməli nəzərə, daha doğrusu, nədən ki nəzərə alırıq, onu qaytarırıq ki, deyilə işlərsiz və bu məşğələ deməli, artıq davam etdirilə bilməz. Yaxşı olar ki, onu biraz inkişaf etdirək, ondan sonra tətbiq edəyərik, ondan sonra baxarıq ki, necə alınmaq. Bax, bu məsələ bu. Deməli, dedik, deməli, əlaqəsi seçmək oldu, bildiyiz. İndi gəlin daha bir, deməli, meyyərə baxaq, daha bir meyyərə baxaq. Bu da olsun, adı da, deməli, Wilcoxon, buna deyək, Wilcoxon güc meyyarı, yəni, çıqa, deməli, meyyarı. Bu nədir? Bu da, deməli, seçmələr aparılır, daha doğrusu seçmələr aparılır və birinci və ikinci ölçülərdə seçilmiş qiymətlərin iki sırası arasındakı fərqin mütləq cəmiyyətlərinin sıralanması nədir? Bura bir cür qiymətləndirmədir. Deyək ki, bunu da işarə olub T ilə T meyarının ədəbi qiymətini tapmaq üçün yenə də biz tipik və qeyri-tipik deməli, dəyişiklikləri mütləq deməli, nəzərə almalıyıq, yəni onlar yana salmalıyıq. Misal üstlərində biz onu ingilizcə həll edəcəyik. Deməli, misal bunlara var. Psixoloq həyəcanlılığı aşağı salmaq üçün ilk trening proqramı işləyib hazırlamışdır. Deyək bunu, deyək ki, Nərmin Yaxadəcə hazırlayıblar yerdə və istəyirlər ki, bunu tətbiq edəsinlər. Onda bunların da məqsədi, yəni bu... Mən hazırlayarım mənim. İnanırım, inanırım. Deməli, mən bunu da məqsəd əsasının məqsədini ona ibarətli ki, indi hal-hazır ki, bu meyyələri istifadə eləməkdə məqsədini ona ibarətli ki, sən bilmək istəyirsən ki, sənin bu yaratdığın trening proqramı həyəcanlığı aşağı salır, yoxsa həyəcanlığı aşağı salır, yoxsa yox. Sınırsın o. Yəni, bu effektiv deyil mi? Effektiv deyil. Sən bunu əvvəldə sunut eləm, yaratmışsın, sunut eləməlisiniz. Ondan sonra bunu artıq tətbiq eləməyə isə deməli icazələr veriləcək. İndi baxaq görək, bunu niyə tətbiq eləyəcəksiniz? Bax ki, 19 dənə sizin respondentiniz var, deməli sınav apardığınız üzərində insanlar var. 19 dənə iştirakçı. Siz psixolog olaraq, T-Böl metodikasında istifadə edərək, klinik proqramdan əvvəl və sonra həyəcanlıq dərəcəsini düşürsünüz. Müəllimlər metodundan istifadə edərək? Taylor. Taylor metodikasından. Taylor metodikasından xəbəriniz var, yəni, yox? Taylor metodikası var. Bu, deməli,
heyecanlılık seviyesini ölçür. Heyecanlılık seviyesini. Mesela şimdi dersiniz olmayıysa psikoloji dersinde de soruşasın ki heyecanlılık seviyesini ölçmek için istifade olan şey var psikolojisinde. Yani ayrıca bir işte yani çok ederiz. Şimdi gelin bizim məqsədimiz aslında metodikadan deməli özü yox. Məhz ondan necə istifadə edirik? Daha doğrusu onun nəticələrindən necə istifadə edirik? Ona biz baxacağıq. Deməli baxaq. Bu da 19 iştirakçıdır. 1, 2, 3 və s. 19 iştirakçıların sıra nömrəsi. Aşağıda deməli biz göstərmişik və bu rəqəmlər deməli bunlar ölçmələrdir. Deməli birincisi əvvəl ölçmüşük həyəcanlı səviyyəsini, bir də sonra ölçmüşük həyəcanlı səviyyəsini. Gördünüz? İndi yenə də bax bayaqçı olduğu kimi bayaqçı demək J işarələr meyarində olduğu kimi burada da bir dəyişiklikləri rahat ola bilər. Yəni sonrasından əvvəlki çıxırıq və yazırıq növbəti haləyə. Burada da adı görürsünüz, bax burada yazırıq dəyişiklik. O dəyişikliyi burada yazırıq. O bir saatdır nədir? Sonrası adlı, deməli, dəyişikliyin mütləq qiymətini tapmaq. Mütləq qiymət bilirsiniz. Yəni ki, absolut ücretsəl deyil. O da mütləq oluşur, yəni mənfi listədədir şifat olur. Yəni mənfi şəhərləri burada atılırsın. O cürlə mənfi 2, 2, 0, 0, mənfi 1, 1, 1 və s. Baxmış. Mənfi 20, 20, mütləq qiyməti. Mənfi 1, mütləq qiyməti 1, 1, bax belə, deməli. Bax bu, deməli, belə bir sıra, belə bir verilənlər alındı. İndi, belə deyək, dəyişikliyin müxtəlif qiymətlərinin rarlarını biz tapaq. Rarlarını tapmağı biz ən birinci dərsdə, ya da seçici dərsdə məhz demişdim də, bir də necə yiyik rarlarını tapmaq üçün? Deməli, onları artan sıra ilə düzmək lazımdır, artan sıra ilə. İndi, belə deyək, mən belə deyək ki, biz kağız verən götürsəydi, daha siz də edə bilərdiniz onu. Amma əcək istəyirsinizsə, onu yəni ki, rahat çəkin. Mənim yəqin ki, bunları bizə atacaqsınız da. Atmışam sizə. Bu sizdə bütün o mövcud kimi var. Hə. Vardırsa, mənim. 19 səhifələrdir, bəli. Bəlkə şeydə, WhatsApp-da bir dənə qrup açsaq, ora atasız məlumatları olar elə. Mühazirət göndərmişəm, nə məlum? Mənim kimi idi ki? E-mailinizdə var bu. Günəldə də var, umumiyyə atmışım. Yoxsa bir daha atarım. Yəni, o problem deyil. Yaxşı. İndi baxın, mən çalışacağım ki. Onda ki, ne zəhmət olmasa qrupu atarsan da mən Gmail-də yoxam. Yox, atarsan, kömək edəsən, yaxşı. Atar. Bir maşinə razı atırız, atacaq. Deməli, atacaq. Deməli, baxın bura. Bax, bu sıra yoxdur. Bax, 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 bax. Bunu gəlir, rəqlaşdıraq. Rəqlaşdırmağı gəlir bir dənə içində eləyək. Baxın, rəqlaşdırmağı necədir? Mən burada sıralar yazdırıq. 0, 0, 0. Düzdür, buna gəlir. Bir dənə 0 var. 1, 1, 1, 6 dənə 1. 1, 1, 1. 6 dənə 1. Düzdür. Sonra gəlir. Sonra 2 dənə 2. 2. Sonra gəlir. Bir dənə 2. 4. Bir dənə 2. Sonra gəlir. 4. Bir dənə 4. 2 dənə 6 mı? Yox, bir dənə 6. 2 dənə 6. 6 mı? Bir dənə 2. Bu da 2. Sonra. Bir dənə 8. Bir dənə 8. Bir dənə 11. Bir dənə 18. Bir dənə 20. Bir dənə 22. 2. 20, bir 22. 1. Sayaq rəqamları. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 18. Demək, indi gəlin bunları. Deməli, baxın. Deməli, rəqamlarını tapaq. 0-da necədir burada? Bax, bunu yetişimində özə aşağıda da olsa, mən ki, deyilə bu aşağı. Bu da çox fazladır. Yəni, qarşısı, baxın bura. Yəni, burada mən bunu nə edəcəyəm? Bu birincidir. Yəni, başqa işarəyə çağırıyorum ki, size aydın olsun, rahat. Bunu qızartma. Bir,
2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. Şimdi buraları düzeceğim. Burada biraz. Buraları biraz önemli. Şimdi buraya yerden kapatırsın. Okey. Demek bakın. Bizim de sprintler 3 tane sprint var burada. Düzdür. 1, 2, 3. Neyle ilgili 3 şu bilirsiniz. 1, 2, 3, 3. Bu ile ilgili 6. Sonra biz bunu bölüldük ikiye. 3'e. Düzdür. Ve cevabı aldık 2. Demek bunların növresi ne olacaktı? 2. Ayrıldı bu. Bakın 3 tane sprint var. Demek bunları araştırıyoruz da bakın. Bakın, demeli 0, 0, 0. Bunlar birincinin ikinci, üçüncüdür. Bunlar hansı birincidir, hansı ikinci, hansı üçüncü? Bunu bilmek için yazılır geldi mi yukarıda? Araştırma daha necə eləmişdik? Biz de eləyirdik demeli. Bunların sıra növbəsini topluyoruz. Yəni 1, 2, 3 topluyordu. Onu eləyirdi 6, sonra 6'ını 3'e bölürdük. Bu da eləyirdi 2. Demek ada sıfır varsa onun rağmına biz yazırız 2. Buraya yazırız 2. Sonra sıfır buraya yazırız 2. Bir de buraya yazırız 2. Bu bildik. Sonra çeşitlik birlere. Birlerin sayı demeli burada 6 denedir. Demek 6 denedir biz. Demeli 6 denedir. 10 denedir biz neydi? Demeli 4, 5, 5, 5, 6, 5, 5. 4 üstüge, 5 üstüge, 6 üstüge, 7 üstüge, 8 üstüge, 9. Hayır, deyilecek deyilir. Böl 6. Böl 6. Bu olacaktır. Demeli 9, 15, 30, 9. Zeytine bırakacak. Oldu mu ya? Bunu da biraz iyi seçiyor. 6. 6'ya. Bu da olacaktır. 36, 6, 6 sefer. 6 tam, 10 da 5. Düzdü. Düzdü mü? Aha. 6'ın da 5. Bu altında 5 ile hadi bir varsa bu altında 5 alacak. Altında 5, altında 5. 6, 5, 6, 5, 6, 5 ve 6, 5. Yapsın mı? Sonra çiçilir 2'ye. 2'de 10 ve 11'dir. 10 plus 10. 10 üstte gel 11. Böyle 2, o delir 11. Bu deliyecek. 10 tam, 10 da 5. Düzdür. Ha, 10 tam, 10 da 5. Ha. Bunlar da 2 var. Biz oraya yazacağız. 10 tam, 10 da 5. Bura ve... Sonra... Bizim işler bir geçti de ama... Yalnız onu da yazıp sorunca kalktı. Aslında bizi... Neyse. Demeli, sonra biz ne indiriz? Sonra indi 2'den sonra çeşit 4'e. 4'te bir tane de 12'di. 4'e ancak biz rahatça. Şimdi hadi 4 varsa bir tane 4 var. O rahat onun için yazır. Çünkü orada bir tane de. 6 burada demeli 6 burada demeli 2 denedi. 13 ve 14. Bunlar da toplayacağı 13 ve 14'ü. Dediğe 27. 2'ye bölümün içeri 13 ve 10'da 5. Onu da yazırız. Bakıyoruz demeli yerlerde. 8 bir denedi. Demeli 14'e 8'e alıp 8'e biz yazacağız 15. Şimdi bu kuralı ekranı. Ekranı kuralamıyor. Ha, diyorsun. Demeli 8'den bir tane de 14, 8, 15 yazırım. 11'den bir tane de 16 yazırım. Hı hı. 18'den bir tane de demeli 17 yazırım. 20 ve 22'den de 18, 19 yazacağız. 20 ve 18 ve 19 adı 20 ve 22. Bu aynı. İndi ne indirir şu an? Demek bakın burada artık indi biz işarelere de demeli bilmek vermeye başlayacak. Etik ve yedik tipik meselesi. Gel bakın süreç burada neçesi menfidir, neçesi müsbettir. 3 tane 0 var. Düzdü. Burada değişiklikler. Gel menfilerin sayına bakın müsbetten sayına. Menfi 1, menfi 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13.
ve 13 dənə mənfi şərait dəyişdirilik var. Görək biz müsbət deməndə qədər deyir. 1, 2 və 3, 3 dənədir. Demək, deyilik dəyişmələrin sayı, baxın, bu 3-ə bərabərdir. Baxın, 3 dənədir. Həmin o, deyilik dəyişmənin ranglarını tapırıq. Tapmış daha doğrusu da ranglarını işarə edirik. Ulduz işarəsi ilə. Qoyuruq ki, bu yaşansıdır. Bir də rang, bax, budur. Müsbət dəyişiklik, deyilik bir dəyişiklik budur və bir budur. Bunların üçünü bir-birinə toplamaq lazımdır. 6.5. Bunlar sadece. Böyle bakın 6.5, 106.5 beraber değil. Demeli 6.5, 106.5, 113.5. Şimdi artık bunları demeli pozabilere, pozabilere. 6.5, sadece 6.5, sadece 13.5. Şu da beraber değil. 26.5. 26.5. Tamam da olur. Ben 26.5. Biz tatlıs ki T bir koşsun. Meyyarı. Ben 26.5'e beraber. Şimdi gelin bakalım görev. Kritik kıymete cezbende T meyyarını da biz. Kritik kıymeti tatlıs. Bu cezbende yerde. Bu cezbe hazır mı? Bir de tarafına hazır olur. Biz psikologların ve istifade edilir. Hazır cezbende. Demeli bu uzunları söyle. Demeli 53.8 rəqəmidir. Bu da qeyd edilir. 38, 53. Deməli, bizdən nişan aldı. 26.5. 26.5 cavab düşür. Baxın bura. 26.5. Bu çoxlu isə əhəmiyyətli olmasıdır. Deməli, burada hansı nəticə alınır? O nəticə alınır ki, burada. Deməli, bu bir köksün meyarı alınmış şəkil qiyməti. Əhəmiyyətli sonrasına düşdü. Deməli, fərqliklərin olması haqqında alternativ hipotez qəbul olunur. Bu isə o deməkdir. Psixologun treyning proqramı variantı iştirakçıların həyəcanlıq səviyyəsinin aşağı düşməsinə təsir edir. Müsbət təsir edir. Və ona görə də məhz bu deməli, metodika, indi burada da tutaq, deməli, hansısa bir proqram bilir. Psixolog hazırlayıbdır və o proqram lazım oldu ki, deməli, bizə məsmu həyəcanlıq səviyyəsi aşağı səviyyə düşməsinə gətirib çıxarır. Ona görə də deməli, həmin o proqramı qəbul etmək olar. Deməli, əsas hipotezə kimi və ya alternativ hipotezə kimi sıfır hipotezə çevrilir. Yəni, alternativ hipotez qəbul olunur və çevrilir sıfır hipotezə, yəni bütün tam tərəfində qəbul olunan bir deməli, qaydaya çevrilir. Ələqət seçmələr üçün geri parametrik meyarlarla bağlı. Həmçinin var Friedman, Page və McNamara meyarlar da var. Yəni, bir meyarlar çoxdur. Biz, deməli, onları baxdırır. Biz de baxdır. Bu, deməli, kifayətdir. İndi, belə deyək. Gəlin, mən bu, deməli, deməli, saxlayıram. İndi, nə oldu da bu hər baxıq? Deməli, indi mən işləyir, mən istəyirəm sizə bir elan da verir. Deməli, gəlin belə, sabah sizin yəqin ki, bizim dostda dərsimiz var idi sabah. Sabah, indi hamı daxil, öz, hamının şəkli düşdü, mən deməli, şəklini çöpəcəm. Yəni, bax, Xədicə sən də şəklini qoy, Gülşən Şirin ama sən də, Nicar sən də. Belə canlı olmasıdırlar. Amma məsələn mələk kimi, Emir kimi, Nərmin kimi şəxsizi qoyun. Bilirsin ki siz yəni üzdən tanısınlar. Deməli ay müəllim. Bəli. Biz bu imtahanı nəsə eləyirik? İmtahan gün şans imtahanları testdə olacaqdı. Amma bu imtahan sizdə şans deyil deyə bunu yazı eləyəcək hələ ki. Yəni belə bir. Ay müəllim, ola bilsin deyim. Ay müəllim, buna biz necə yazılı verək? Çox çətindir. Çətindir? Müəllim, dəhşət çətindir. Belə ölümünə çətindir yəni. Ay müəllim, biz burada. Olar bir şey danışın. Vaxtınızı dizlə. Yerdə qalınlar susun görün.
Müəllim, deməli biz sizin danışıqlarınızın çox azını başa düşürük. Özümüz öyrənəndə də çox azını başa düşürük. Problem odur ki, biz bu dərsi, yəni, geçmir də, bu dərs bizə çətindir. Ona görə, gəlin bunu test edək, Allah rızası üçün. Bu dərsi test edək mi? Mən sizə misallarını təqsir verdim, o gəlməli. Olsa onu həll edərsiniz də. Mən test, məsələn... Yox, cavabı əzbərləməkdən alınmıraq. Əzbərləməyəyim, müəllim. Məsələn, tutaq ki, 60 dənə sual deyil. Normalda 60 sualın 10 dənəsi, məsələn, olmayacaqdı çalışma. Hə, çalışma çox durdu. Bazı tutaq ki, bir çalışmalı. Bazı tutaq ki, mən sizə verəcəyəm, deyək, sıraları. O sıranın əllərində çox rahat, çox asandı. Ona görə də bu aydındır. O bir şey qaldı ki, bu meyarların hərəsi bir meyardır. O meyarlar sadəcə olaraq yadda saxlamaq kifayətdir. Ki, məsələ üçün, deyək, Wilcoxdan necə meyardır, J işarələr meyarı, hansı ki bizimdir, ikisini öyrənmişik, onun üçün də öyrənəcəyik. Söhbət ona gəlir ki, orada çətin bir şey yoxdur. Əvvəl ölçmə aparıldı, sonra ölçmə aparıldı və həmin dəyişikliyə baxıldı. Öncə dəyişikliklərdə hansı çoxdur? Müsbət dəyişiklik çoxdur, yoxsa mənfi dəyişiklik çoxdur. Ay müəllim, söhbət bu mövzudan getmir. Söhbət ümumi fəndən gedir ki, biz bu fəni yazılı yaza bilməyəcəyik. Tutaq ki, məsələn... Digər fənləri fırladıb yaza bilirik. Düzdür. Məsələn, sual 15, əlaqəsiz seçmələr və yaxud da ki, nə bilim, əlaqəsiz seçmələr. Biz bu haqda uzun-uzun yaza bilməyəcəyik ki, bu nədir, misal, nə bilim, tuturu belə. Çətindir ki. Yazmağa ehtiyac yoxdur. Nə yazmaq? Nə var hazırdır? Ay müəllim, uzaq başa bizdən 2-dən, 3-dən çox cümlə çıxmayacaq orada. Həqiqətən çıxmayacaq. Mən elədik ki, bunu da bilməliyik. Amma o dediyim cədvəldən, deyəsində 19 dəfə işləyici var. 19 dənə olmasın. Olsun 10 dənə. 7 dənə. Nəsə yazdınız? 7 dənə. Əvvəl və sonrasını. Bir-birdən çıxdınız, fərqini yazdınız və göstərdiniz ki, bu geri tipikdir, bu tipik dəyişiklikdir. Ben onun hirətləri ne sanmadım? Niye çok sonunda daha diyet? Benim bəs onda niye şans imtihanları testine ne olur ki bu yazılı ben, olur? Yani onda hamı mesela... böyle çıxır ki şansa girəcək de. Bu, siz hiçbir şansa geçmeyeceksiniz. Tam olacak şimdi ne kalacaksınız? Ben size inanmıyorum. Ben böyle gelin deneyim. Hayır, benim problem o ki biz öldüğümüzü inanmıyoruz. Siz inanabilirsiniz ama biz inanmıyoruz biraz. Yani, ben uşağımla böyle de kızlar. Gelin deneyim. Şimdi ben sabah daha olursunuz eyni vaxta. Demə bizim dərsimiz var idi sabah üçdə sizə. Sabah yeni vaxta daxil olursunuz, mən gələk konferansın paragonusuna göndərim, sonra qodunu. Daxil olursunuz, sabah da həm deyiklərimi oxuyun, bunları oxuyun. Oxşu bir sual cavab edeyim sizdən. Görək, deyikləriniz nə dərəcədə bilirsiniz, nə dərəcədə nə isə adını sağlayırsınız. Əgər az bilsək test eləyəcəksiniz. Necə? Az bilsək test eləyəcəksiniz. Yox, yox, test eləyəcəksiniz. Boşluğa doldurmağa şans edir. Başvuruda kəsənlər min test olmayacaq. Ay, müəllim, kəsənlər ki, yaxşı. Bir dən bir sən deyim, demə qulaq asan. Kafes parir, sabah danışarız.